hoş gelmişsiniz. Sizi burada görmeye, Beynəlxalq Muğam Mərkəzində salınmağa çok şadıq. Bir dünyaya gelmişsiniz. Ve bu dünya sehirli bir dünyadır. Kaman dünyasıdır. Kaman dünyası çok garibedir. Kamanın sesi qeyri-adidir. Kamanın çağırları insanı riqqətə getirir. Onun qəlbini kövrəldə biləcək musiqi aletlerindendir. Ve eğer bu musiqi aleti çok bacarıqlı əldədirsə ve çok bacarıqlı musiqiçi onu ifa edirsə, onda söz söyləmək çok çətindir. Sözün aciz qaldığı məqam, bax belə bir sözə biz son zamanlar çok tez-tez rast gəlirik. İnanın, mən bu konsert programının məşqində iki dəfə iştirak eləmişəm və həqiqətən heyrətə gəlmişəm və siz də heyrətlənəcəksiniz. Çünki bugün çox gözəl bir, çox nadir bir gecələrdən biri olacaq. Səhnəyə peşəkar musiqiçilər çıxacaq və bu musiqiçilərin əlində olan musiqi alətləri danışacaq müxtəlif dillərdə. Amma biz azərbaycanlılar bunu qavrayacağıq, çünki biz əslində çox musiqili bir xalqıq, musiqini sevən, anlayan, başa düşen ve təbliğ eden bir xalqıq. Biz multikulturalist bir xalqıq. Bizim xalqımızın büyük ənənələri var ve bu ənənələrin bir hissesinde musiqini kavramak, musiqini başa düşmek, onu təbliğ etmek var. Təsadüfi deyil ki, Azərbaycanın bir çox musiqiçiləri, məşhur musiqiçiləri dünyada Azərbaycan musiqisini təbliğ ediblər ve onu tanıdıblar. Ve mən ümidvaram ki, bugün bu səhnədə gördüyünüz musiqiçilər de bu gecə sizə müxtəlif dillərdə ifa olunan musiqini həm də Azərbaycanca ifa edəcəklər və siz onu çox gözəl qavrayacaqsınız, anlayacaqsınız. Çünki bugün həqiqətən mənim Kaman Dünyam adlı konsert programı çox gözəl və çox səlis tərtib olunub. Dünyanın məşhur musiqiçilərinin əsərləri, o cümlədən Azərbaycan bəstəkarlarının əsərləri bugün səslənəcək burada sizin üçün və düşünürəm ki, dinlədiyiniz əsərlərin hər birindən zövq alacaqsınız. Hörmətli xanımlar və cənablar, icazənizlə səhnəyə musiqiçilərimizi dəvət etmək istərdim. Beləliklə, Nizami Əliyev, piano. Dilli alətlər, Nazim Əliyev. Bas gitara, Ruslan Hüseynov. Perkusiyalar, Tofiq Cabarov. Zərb alətləri, Sergey Krasnyanski və bu gecə işığına, sədasına toplaşdığımız kaman ustası Rafael Əliyev.
Thank you.